köhnə qarığa ə niyəsi pelosi başda olmanı açıq şəkildə anti Azərbaycan qızğın siyasəti yerli Azərbaycan qarşı. Hətta Amerikanın maraqlarını düşünmədən anti Azərbaycan siyasəti yerdilər. Yeni gəlmiş administrasiya prezident də təxminən çünki yel partiyada eyni xətt də orada. O xəttə uyğun hərəkət edir. Amerikanın bu cür fəallaşması bizim maraqlarımıza cavab vermir. İranın Fransa. fəallaşması cavab vermir. Fransanın açıq şəkildə Ermənistanpərs mövqeydən çıxçırdı, erməni dilində tweet yazdı, paylaşdı, açıq şəkildə Ermənistanın yanındadır. Bu gün onların fəallaşması minus qrupu formatını təzədən gündəmə gətirmələri qətiyan Azərbaycan maraqlarına cavab vermir və ən təhlükəli məqam isə ondan ibarətdir. Türkiyənin prosesdən uzaqlaşdırılmasını müşahidə edirəm, çox təəssüf ki. Çox təəssüf. Bu gərgin bir vaxtda Azərbaycan dəyərin Amerika rəhbərliyi arasında danışıldı. Azərbaycan Rusiya prezidenti arasında danışıldı. Azərbaycan Türkiyə prezidenti arasında danışılmadı. Diqqətimi çəkən məqam budur. Azərbaycan xarici işlər naziri ilə Türkiyənin xarici işlər naziri danışdı və bu gərgin məqamda müəyyən məsələləri müzakirələrdilər. Niyə prezidentdə səviyyəsində məsəl olmadı? Nədir bu proses? Türkiyə birbaşa mərusiya təkidinə və ya kimlənsə təkidlərin prosesdən uzaqlaşdı. Başlayanda Türkiyə meydanda idi. Və Türkiyə prezidenti Recep Tayyip Erdoğan da Ramazan ayında orucduqdan sonra bu Ramazan B bayramından sonra B bir daha səfər. səfəri olacağını. O da Längiyə gedib burada Hı. bir narazılıqlardan. Yəni, narazılıqlar, yəni ona görə də bax bu təhlükəli məsələ... məqamları biz nəzərdə saxlamalıyıq ki, ə, mən inanmıram ki, Rusiyanın təşəbbüsü ilə olsun. Ola bilər ki, Amerikanın təzyiqləri altında da bu proseskin. Türkiyənin rolu məhdudlaşdırılır. Çünki yenə də deyirəm ki 10 noyabr sazişi imzalananda ondan bir neçə gün sonra da Rusiyanın prezidenti açıqlamalarında bildirdi ki biz məsələləri Türkiyə ilə müzakirə etdik. Hətta o o məqamı da vurğuladı ki Türkiyə bu prosesdə bir tərəf kimi iştirak etmək istərdi. Amma biz Vladimir Putin dedi biz Azərbaycan və Türkiyə rəhbərliyini inandırdıq ki Bu mərhələdə Türkiyənin iştiraki Ermənistanda qıcıq doğura bilər və işimizi poza bilər. Amona baxdı. Sərhədlərin dəyişdirilməsi, delimitasi, demarkasiya məsələsində artıq biz görürük ki, Rusiya məsələdə aktivdir, ortalıqdadır və dəfələrlə həm Kremldən, Peskovdan, hə? Lavrovdan açıqlamalar hə? gəlir ki, biz hazırıq, biz yanınızdayıq, hətta müştərək komissiyanın yaradılması təklifləri gəlir ard-arda. Rusiya artıq özünü meydana atıb bu məsələdə. məsələdə, amma Türkiyə yoxdur. yoxdur. Ermənistan tərəfindən Rusiya da Azərbaycan yerdə tək qalır. Ya bu danışıqları Azərbaycan, Ermənistan o da aparılmalı idi. Şərtlərinin dəyiqləşdirilməsi məsələsi iki ölkə arasında ya da üçüncü ölkə var idisə, Ermənistan havadar var idisə, qarşı tərəfdən də Azərbaycanın dostu qardaşı tüt olmalı idi. Yəni ona yəni görə də bu, bu mərhələdə hesab elirik ki, iki, tərəfli, Azərbaycan, Azərbaycan təkләнir. Amerikanın mövqeyinə qarşı da Azərbaycan tərəfindən isə belə ki, sərt mövqe olmalıdı. Yəni cəmiyyət olaraq da mövqeyimizi bildirmişik, bildiririk də ki, Amerika rəhbərliyinin bu şəkildə Azərbaycanın hüquqlarını kövur şəkildə pozaraq müdaxilə eləməsi Onu provokasiya, təhribat adlandırması. Azərbaycan qanuna uyğun olaraq Zəngəzurda, Qaraqöl istiqamətində, Gör istiqamətində öz mövqelərinə giribdir. Hətta onun qarşısında Rusiyada heç nə deyə bilmir ki, qanunudur, xəritə ortadadır. Ermənistan da heç nə deyə bilmir. Sənin məlumatın olmaya, olmaya əlində heç bir fakt olmuyor. Nə ixtiyarım var ki, Azərbaycanın bu hərəkətini sən ə, provokasiya, ə, təhribat adlandırırsan. Yəni bu Amerika rəhbərliyi öz mövqeyini yenidən baxmalıdır. Emosiyenin qərar qəbiləmedilər. Eləməməlidilər. Erməni Pəras mövqeyindən çıxış edə bilməməlidir. Azərbaycan dövlətində, Azərbaycan cəmiyyətində bununla bağlı kütləvi şəkildə sərt münasibət olmada dakin Amerika heç əlində bir sübutu olmayan, heç bir sübut olmadan əsassız ittiham sürür Azərbaycanın qarşı. Bu qərəzli bir mövqeydir. Digər tərəfdən hesab edirik ki, bu məsələlərla bağlı Azərbaycan hakimiyyəti düzgün yanaşmalıdır. Cəmiyyətə, xalqı arxalamalıdır. Heç bir halda imkan vermək olmaz ki Türkiyə prosesdən uzaqlaşdırılsın. Biz 20 ildən azından dünən hər gün hər gün deyirik ki, Qarabağ məsələsinin həlli Türkiyənin məsələ müdaxiləsi ilə bağlıdır. Dəfələrlə demişik, şey, model, həl model hazırlamışıq. Bu günlərdə sizə də verişimizdə o məsələni açdıq. Biz Qarabağ xəritəsi, yol xəritəsi deyəndə biz sənədlər ortaya qoymuşuq. Bütün bu illər ərzində biz demişik ki, bu məsələ yalnız o vaxt öz həllini tapacaq ki, Türkiyə rəsmi qaydada prosesə müraciət edəsin. Rusiya o mövqeydən, Türkiyə o mövqeydən çıxış edərsə, Rusiya hansı səviyyədə bu məsələnin həllində iştirak edirsə, mən də o səviyyədə iştirak edəcəyəm. Türkiyə nihayət qə bu mövqeyini ortaya qoydu və 2020-ci ilin 44 günlük müharibəsində Türkiyənin o mövqeyi açıq şəkildə nümayiş etdirildi. Türkiyə bildirdi ki, mən döyüş meydanında, savaş meydanında Azərbaycanla bir yerdəyəm. Onun nəticəsində məsələ ösərlini 95% tapdı. İndi onu Rusiyada başa düşürkün, nə mümkündirsə Türkiyəni uzaqlaşdırmaq lazımdır. Azərbaycan buna imkan verməməlidir. Yəni mən hesab edirəm ki, ola bilər ki, diplomatiyada müəyyən yanlışlıqlar var. Türkiyə nəyəsə inanırlar, nəyəsə aldadılar, nəyəsə təzyiq var, deyə bilmərik bunu. Amma Azərbaycan bilməyən halda şəkildə mövqeyini aydın şəkildə ortaya qoymalı idi ki, Türkiyə proseslərdə açıq şəkildə iştirak etməlidir. Ermənistanın xoşuna gəlir, gəlmir, artıq ondan keçibdi. Proses baş veriribdi. Proses o fakt ortadadır. <coughs> Azərbaycanın mövqeyi ortadadır. Türkiyə ilə münasibəti ortadadır. Niyə biz bundan çəkinməliyik? Niyə Türkiyə ilə münasibətlərimizi gizli saxlamalıyıq? Niyə Türkiyə ilə müştərək şəkildə, razılaşdırılmış şəkildə hərəkət etməli deyilik? Yəni bax bu günləri Əsas məsələ bunun üzərindədir. Dediğiniz o sənədin müzakirəsi Paşinyan hakimiyyətdə qalacaq, qalmayacaqdı. Rusiyanın mövqeyi nədən olacaqdı? Bu 10-cı 10-cu dərəcəli məsələlərdir. Biz nəyi gizlədirik? Nəyi gizlədirik biz? Onlar birgə sülh sazi imzalayacaqlar mı? Sizcə buna gedəcəklərmi? Mən heç inanmıram ki, nə vaxtsa elə bir sülh sazi həld olunacaqdı. Ola bilər ki, Ermənistan o qədər. Onda müsahibə başlayacaq. Müharibiyət yeşi otağı, müharibənin gücü yoxdur. Bu haldadırsınız ki, Ermənilər hər küsü salırlar, NATO-ya da müraciət eləyirlər, kollektiv təhlükəsizlik müqaviləsi teşkilatına, Avropa Şurasına artıq bütün dünya dövlətlərinin ayağa qaldırıblar. Hətta gör işin yerə çatib ki, Hindistan da Azərbaycanı dəstəkləyir. Və miətlə bütün öhdəvəldətlər Azərbaycanla bir könəli addım atırlarsa əks istiqamətdə və buna Erməni diplomatiyası ayrılırsa, Ermənlər buna nail olursa, Qaraqül səvdası keçirsə beynlərindən və başqa səvdalar keçirsə beynlərindən, o zaman ə, başqa yolumuz yoxdur. Ərsif Azərbaycan imzalamayacaqsa, deməli yol müharibədən güc, keçir. Güc, güc tərəfi olmalıdı, amma Azərbaycanın qarşısında dayanan qüvvə yoxdur. Müharibə təxminən bərabər qüvvələr qarşısındadır. Ermənistan ordusu yoxdur. O mənada mən deyirəm ki, Əməzindən müharibə var, Yəni ola bilər ki, o variant olsun. O ora bir bu sərbiçilər çıxsın ona görə Türkiyənin bir yerdə Azərbaycan çıxmalı. Düzdür, Hindistanla bağlı. Hindistan ənənəvi olaraq Ermənistanın tərəfində olubdur. Çünki Pakbiz Pakistanla müttəfiqlik eləmişdi. Pakistanla Hindistanın o Kəşmir məsələsi var. Ona görə də Hindistan həmişə bizim əleyhimizə səs veribdi. Və mən sizə bir xatırladım 2008-ci ildə mart ayının 14-də BMT Baş Assambleyasında ilk dəfə ən ciddi bir qərar qəbul olundu Azərbaycan işğal olunmuş ərazilərlə bağlı. 2008-ci ildə. O dövrdə əleyhinə səs verən ölkələrin içərisində Hindistan da var idi. Biz də O4-də bir qrup yaraddıq. Əleyhinə səs verən ə, ölkələrin səfirləri ilə görüşdük Bakıda. Yəni Amerika idi, Rusiya idi, Fransa idi, əleyhinə səs vermişdilər. İsrail bir tərəf qalmışdı, onlarla da görüşdü ki, niyə bir tərəf qalmısınız? Hindistanın səfiri ilə görüşdü ki, niyə bir tərəf əleyhinə səs verdiniz? Onda onlar bizə izah elədilər ki, siz Pakistanın tərəfindəsiz Kəşmir məsələsində. Biz öz mövqeyimizi artıq xorbalaşdırmışıq. Yəni bu indinin bir məsələsi deyil ki, Hindistan nəsədir. Hindistan həmişə həm mövqeydə olubdur. Amma ona görə də bu məsələ yenə də söhbət ondan gedir ki, Azərbaycan prinsipal mövqeyində dayanımalıdır aldığı möhkəmləri möhkəmləndirməlidir. Əlamətlər də hiss olunur o istiqamətdə. Yəni Ermənistan o hər görlərinin baxdığı NATO səviyyəsində hansısa bir qərarın nail olmağa çalışır. Avropa əm, parlament səviyyəsində nəsə nail olmağa çalışır. Onların hamısı ə, mən hesab edirəm ki proseslərlə o qədər də ciddi təsir edə bilməsi də deyillər, lə 30 ilə yaxın müzakirə ortada oldu. O qədər qətnamələr qəbul olunmuşdu. BMT-nin 4 qətnaməsi vardı. Bak, bəli. Bəli, Avropa parlamentində hərbi əsirlər qətnaməsi. Hərbi əsirlərlə bağlı. Yəni Ermənilər deyək ki, müəyyən bir iş görüb, maddi tərəfindən də təmir eləməklə o qətnamələr qabiliyyəti, amma indi bu gün artıq qətnamələrin mənası yoxdur. Yəni burada artıq ərazi söhbəti gedir. Azərbaycan ordusu giribdi Zəngəzur daxilində olan sünük dediyi əraziyə giriblər. Yerə gəlmiş ki, ordakı hadisə də ə, bizi müəyyən mənada təxribata çəkmək bir cəhsidi. Yerə gəlmiş Azərbaycan ordusu Zəngəzur doğru irəliləmişdi, yoxsa bu sadəcə olaraq Ermənistan mətbuatının özünü bilərəkdən yaydığı informasiya idi və? Yox, reallıqdır. Yox, reallıqdır. Reallıqdır, reallıqdır. Yəni Azərbaycan ordusu Laçın rayonu istiqamətində, Qaraqölə istiqamətində hərəkət edir Laçın yolundan və orada Verəşən kəndi var görsün təxminən 1.3-4 kilometrliyindədir. Və verişən kəndi demək olar ki Azərbaycan nəzarətində idi. Oradan da Qara gölü nəzarətdə saxlayırdı. Yəni Azərbaycan qanunu hüququnu həyata keçiribdi. Və bunu Rusiyada bilir. Mən belə müşahidə edirəm ki, Rusiyadan Rusiyayla razılaşdırmadan Azərbaycan o istiqamətdə hərəkət edə bilməzdi. Azərbaycan Rusiyanın qarşısında da xəritəni qoyubdu ki, bu xəritələrin əsasında və açıqlamalarını da gördünüz ki, Lavrovun açıqlamalarını da gördünüzsünüz ki, yəni müəyyən delimitasiya və demarkasiya prosesləri gedir, qanuna uyğun şəkildə gedir. O proseslərə də biz yardım edirik. Eyni zamanda bir ifadə də istətdi ki, tərəflər razılaşıblar. Yəni burada söhbətdən dan gedərkən Azərbaycan ordusunun irəliləməsi tərəflər Ermənistan tərəfində razılaşıbdı.